Var. Ağacların qırılması problemi də bundan sonra həllini tapacaq. Çünki iç xəbərin daim işıqlandırdığı bu məsələyə ölkə başçısı səviyyəsində reaksiya gəldi. Ümid edək ki, bundan sonra gecə olan kimi ağaclara qənim kəsilənlərin və ya göz görə-görə əlində olan sənədləri bayraq edib yaşıllığı məhv edənlərin sayı azalacaq. Axı, niyə ağacları məhv etməklə öz sağlamlığımızı da öz əllərimizlə təhlükəyə yaxınlaşdırdığımızı dərk etmirik? Və ya dərk etsək də, hansısa maraqlar buna üstün gəlir. Hətta cərimə də bu ağac soyqırımının qarşısını almır. Hər halda bu haqda çox danışmaq olar, yaxşısı budur. Sujeti izləyək və vəziyyətin dəyişəcəyinə ümid edək. Ağaclar sağlamlıq mənbəyidir. Əvəz yerə meşələri təbiətin yaşıl donu adlandırmayıblar. Ağaclar həmişə insanların qoruyucusu, keşişçisi olublar. Amma son günlərdə ağacların məhz insanlar tərəfindən qırılması onsuz da təmiz olmayan ekologiyamız üçün bir az da mənfi təsir edir. Atalar əbəs yerə deməyiblər, əkiblər, yemişik, əkirik, yesinlər. Amma son illər elə bil təbiətin yaraşığı, gözəlliyi olan ağacların qəsdinə durublar. Hər gün onlarla ağac naməlum şəxslər tərəfindən kəsilir və yerində hansısa bir obyekt tikilir. Təxminən bir ay bundan əvvəl Yasamal rayonu Zərdabi prospektində ağacların gecə vaxtı naməlum şəxslər tərəfindən kəsilməsi bina sakinlərinin narahatlığına səbəb olmuşdu. Sakinləri isə bildirmişdilər ki, kəsilən ağacların yerində obyekt tikiləcək. Buna bənzər digər bir hadisə isə Binəqədi rayonu Cavadxan bir ünvanında baş vermişdi. Yayda insanların kölgəsində dincəldikləri ağaclar bir gecənin içərisində kəsilərək əraziyə obyekt tikilməsi üçün tikinti məhsulları gətirilmişdi. Sakinlərə isə məlumat verilmişdi ki, ərazidə mağaza tikiləcək. Ağacların bu cür kəsilməsinə aid olan misalların sayını artırada bilərik. Yaşıllıqların insanlar tərəfindən məhv edilməsi onsuz da paytaxtda kifayət qədər az olan ağacların sayını bir az da azaldır. Ekolog İslam Mustafayev deyir ki, hazırda paytaxtda hər adam başı 10-12 kvadrat metr yaşıllıq düşdüyü halda bu əslində indikindən 3 dəfə çox olmalıdır. Koroğlu metrosundan Ukrayna dairəsinə qədər olan böyük bir ərazinin hər iki sahəsində sanitar zona olmasına, vaxtı ilə yaradılmasına baxmayaraq, hal-hazırda o yaşıllıqlardan əsər əlamət belə qalmamışdır. Şəhərimizin digər rayonlarında da bu məsələ müşahidə olunur. Yaşıllıqların məhvinə ölkə başçısı da biganə qala bilməyib. Prezident İlham Əliyev əvvəlki illərlə müqayisədə vəziyyətin nisbətən yaxşılığa doğru dəyişdiyini, amma tam istədiyimizə nail olmadığımızı bildirib. Ağacların bu cür qanunsuz olaraq məhv edilməsi məsələsinə dövlət başçısı sərt reaksiya bildirib. Ağac kəsmə tam şəkildə dayandırılmalıdır. Ancaq nadir hallarda o da Ekologiya və Təbii Sərvətlər Nazirliyinin rəyi ilə hardasa ağac ya köçürülə bilər, ya kəsilə bilər. Gəlirlər, gecə vaxtı qanunsuz ağacları qırırlar, kəsirlər, yerləri düzəldirlər ki, ev tiksinlər. Bu vicdansızlıqdır, bu biabırçılıqdır, bu cinayətdir. Prezident ağacları kəsənlərə qarşı daha ciddi tədbirlərin görülməsini və həmin şəxslərin məsuliyyətə cəlb edilməsi istiqamətində addımların sərtləşdirilməsini tapşırıb.